Bugün bilirsiniz ki 04 radələrində Səbahir rayonunda güclü yangınla müşahidə olan partlayış hadisəsi baş vermişdir və nəticədə tibb müəssisələrimizə 37-yə yaxın xəsarət almış vətəndaşımız daxil olmuşdur. Hadisə baş verən anda təcili təxirəsalmaz yardım briqadalarımız əraziyə tibbi xidmətin təşkili üçün yaxınlaşmış və ilkin tibbi xidməti ərazidə göstərərək 37 nəfər vətəndaşımızı xəsarət almış şəxsi tibb müəssisələrinə bu tibb müəssisələri də Nərimanov tibb mərkəzi, nəzdində olan yanıq mərkəzi və Nərimanov tibb mərkəzidir. Sabunçu tibb mərkəzinə klinik travmatologiya ortopediya institutuna, klinik tibbi mərkəzə, Respublika klinik xəstəxanasına olmaqla bu xəstələri artıq yerləşdirilmişdir və stasionar müalicəyə başlanılmışdır. Hal-hazırda xəstələrdən bir stasionar müalicə olan 23 xəstəmiz var. Xəsarət almış şəxslərin vəziyyətində ümumi olaraq onu deyə bilərəm ki, 7 nəfərin vəziyyəti ağırdır və onlardan 3-ünün vəziyyəti kritik ağırdır. Və buna baxmayaraq da həkimlərimiz və tibbiçilərimiz bu xəsarət almış şəxslərin vəziyyətin bərpa olunması ilə bağlı ciddi səylə çalışırlar. Hal-hazırda müalicə olan müraciət etmiş və stasionar müalicəyə qəbul olunmuş 2 nəfər xəsarət almış şəxs artıq müalicəsini bitirib evə yazılıb və evdə müalicəsini davam elətdirmək üçün ambulator müalicəyə cəlb olunublar. Digər şəxslərin isə müvafiq tibb müəssisələrində müalicələr davam elətdirilir. Hal-hazırda kritik vəziyyətdə olan xəstələrlə bağlı həm xəstə yaxınları ilə, qohumları ilə, valideynlərlə mütəmadi məlumat verilir, məlumat bölüşülür və hər bir xəstə haqqında da nə məlumat ehtiyacı varsa təbibə müraciət edərək tam olaraq dolğun məlumatı əldə edə bilərlər. Bu həm mətbuat işçilərinə aiddir, həm də ki vətəndaşlarımız birbaşa təbibə müraciət edərək xəstələr haqqında xəsarət almış şəxslər barəsində tam dolğun məlumatı əldə edə biləcəklər. Və bizim mətbuat xidmətimiz və biz mütəmadi olaraq, yəni bir saat ərzində hər bir yeni məlumatla xəstələrin, xəsarət almış şəxslərin vəziyyəti ilə bağlı məlumatı sizlərlə bölüşəcəyik və nə suallarınız varsa cavablandırmağa da hazırıq. Hal-hazırda deməli onda neçə nəfər xəstəxanadadır? Ya daha doğrusu neçə nəfər evə buraxılıb? 23 nəfər dediniz hal-hazırda xəstəxanadadır, amma neçə nəfər evə buraxılıb? 37 nəfər ümumi müraciət olub tibb müəssisələrimizə və bunlardan artıq 23 nəfəri stasionar müalicədədir. Digər şəxslər isə bir çoxu ilkin yardım, təcili ehtiyac olan ilkin yardımlar göstərildikdən sonra evə buraxılıb. 2 nəfər isə stasionar müalicəyə qəbul olunmuşdur və 3 saat ərzində tibbi xidmət tam şəkildə göstərilərək ambulator müalicə üçün evə yazılıblar və evdə müalicəsini davam elətdirir. Я прошу прощения, я на русском. О характере ранений можете рассказать? Большинство, которые находятся сейчас на стационаре, 23 человек, какие ранения они получили? Və müraciət sayına görə fikir versəz görərsiniz ki, və qeyd edək ki, təbibin idarə heyətinin sədri vəzifəsini əzad edən Vüqar Qurbanov açıqlama verdi və açıqlamasında bildirdi ki, xəsarət alan 37 nəfərdən 7 nəfərin vəziyyəti ağırdır, üçündə isə çox ağır olaraq qiymətləndirilir. Biz də xəbərlərin növbəti bundan öncəki buraxılışında elə hadisə yerində idi. Hadisə ilə bağlı doğrun şəkildə xəbərlər çatdırmağa çalışdıq. Bundan sonra hər hansı bir yenilik xəbərlərdə yenilənmə olacaqsa, onu da biz xəbərlərin növbəti buraxılışına çatdırmağa çalışacağıq. Ruslan, hazırda bizim çatdıracaqlarımız bu qədər. Söz yeniden sizdədir.